Birin yarısı akrabalardır. Hər gün yüzlərlə, bəlkə də minlərlə bu cür sövdələşmə olur. Hansısa idarə və təşkilata sənəd təqdim etməli olan vətəndaş əvvəlcə bu sənədləri toplayır, sonra isə belə, yaxud da başqa formada kimdənsə göndərir. Gündəlik tələbat olur. Bəzi vətəndaşlar xahiş edir ki, imkanım yoxdur başa gedib gəlməyə. Mənim oğlum ya və qızım bu şəxsiyyət vərəqəsi ya bu arayış ora çatmalıdır. Vətəndaşlar sənədlərin bu şəkildə göndərilməsini öyrəşsələr də, əslində bu iş göründüyü qədər asan deyil. Avtobuslara alternativlər də var. Lakin bu da əlverişli deyil. Bir baxır sənədə də, məsələn, sənəd göndərmək istəyəndə ya kimə versən aparır, ya da faksla mümkünsə faksla göndəririk. Elektron hökumətdən yəni istifadə eləmirsiniz? Yox, mən birinci səfər işləyirəm onu. Bu sənədlərin göndərilməsi üçün rayonda yaşayan vətəndaşlar xeyli vaxt biraz da pul xərcləməli olur. Lakin onlardan fərqli olaraq işini asan yolla həll edənlər də var. Müsahibim deyir ki, artıq 2 ildir ki, elektron hökumət layihəsinin imkanlarından istifadə edirəm. Çox sadə şəkildə, yəni qeydiyyatım oldu. Yəni bir neçə özüm haqqında bir neçə məlumat verməklə, şəxsiyyət vəsiqəsi məlumatını, telefon nömrəm falan verməklə qeydiyyatdan keçə bildim. Müsahibimin daimi yaşayış yeri Bakı şəhəridir. İşlə əlaqədar olaraq Tovuzda yaşayır. Amma kargüzarlıq işləri üçün avtobus yaxud da faks axtarmalı olmur. Rahatam ki, artıq mən kimsə gəlib evimin işığını kəsməyəcək, qazınla bağlı problem olmayacaq, digər telefon xidməti ilə bağlı problem olmayacaq, internet haqlarını ödəyə bilirəm. Bununla bağlı, yəni burdan daha ödəmək, burdan idarə etmək bir növ işlərimi, Bakıdakı işlərimi də Tovuzdan elektron hökumət vasitəsi ilə idarə edə bilirəm. Bunlar elektron hökumətin zəruri xidmətləridir. Yəni, vətəndaşlara gündəlik həyatda lazım olanlar. Müsahibim elektron hökumət portalı vasitəsilə digər xidmətlərdən də yararlanır. Hansı ki, bu məlumatları əvvəllər heç cür əldə edə bilməyib. Əmək haqqımdan ödədiyim, Dövlət Sosial Müdafiə Fonduna ödədiyim vəsaitlə bağlı məlumatı kimsə mənə dəqiq şəkildə deməmişdi. Amma burada avtomatik qaydada o qeydə alına bilər. Portalda 42 dövlət qurumu təmsil olunur. Vətəndaşlar hələ ki 381 xidmətdən istifadə edir. Portal həm də vətəndaş-məmur münasibətlərinin yaxınlaşdırılması, şəffaflığın yaradılması üçün əvəz olunmazdı. Cəmi 3 ildir ki formalaşmasına baxmayaraq, Birləşmiş Millətlər Təşkilatının apardığı araşdırmaya görə ötən il Elektron Azərbaycan 95-ci, bu il isə 68-ci yerdədir. Siyahıya görə Türkiyə, Çin, Bolqarıstan kimi ölkələri də qabaqlamışıq. Yəqin ki, ilk yerlərdə olmağımız da çox zaman almayacaq. Çünki bizim Novruzəlilərimiz keçən əsrin əvvəlində qaldı. İndi vətəndaşlarımızın bu xidmətdən kütləvi istifadəsi üçün sadəcə bir məsələ qalır. Belə bir xidmətin olduğunu bilmək. Nizad Abdullayev, Samir Qarayev, Tovuz.